Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Hər gün yeməklərə qatdığımız sarıkökdən əslində tibbdə təbii dərman kimi istifadə edilir. Dərman kimi sarıkökü siz hər səhər bir stəkan ilıq suya qatıb içməlisiniz. Lakin burada sarıkökün düzgün qədərini və istifadə qaydasını bilmək vacibdir. Bu videomuza sona kimi baxsanız, bu təbii dərmanın istifadə qaydası ilə yaxından tanış olacaqsınız. Diqqət ekrana! Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənib, şərh yazıb, kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Bildiyimiz kimi sarıkök qidalara çox gözəl dad və rəng verir. Lakin bundan əlavə, sarıkök çox effektli təbii müalicəvi vasitədir. Sarıkök qədim vaxtlardan təbabətdə müxtəlif xəstəliklər və pozulmalar zamanı geniş istifadə olunub. Lakin indi isə bu təbii dərmandan çoxumuz xəbərsizik. Sarıkök çox effektli şəkildə orqanizmi şılaqlar, toksinlər, azad radikallar və digər ziyanlı maddələrdən təmizləyir. Sarıkökün daim istifadəsi orqanizmi cavanlaşdırır, xərçəng xəstəliyinin inkişafından qoruyur. Sarıkökün çox güclü antibakteriyal və antiseptik xüsusiyyətləri var. Sarıkökü hətta təbii antibiotik də adlandırmaq olar. Soyuq dəymə qrip zamanı sarıkökün yarım çay qaşığını bir stəkan qaynar suda dəmləyin. Bir çay qaşığı bal əlavə edin və için. Bu vasitə iltihabı azaldır, orqanizmi isindirir və virusla mübarizə aparır. Boğaz ağrısı və angina zamanı boğazınızı sarıkökün dəmləməsi ilə yaxalayın. Bunun üçün bizə bir çay qaşığı sarıkök, bir stəkan qaynar su lazımdır. Bu vasitə boğaz ağrısını və iltihabı azaldır, mikroblarla mübarizə aparır. Damaq iltihabı zamanı ağız boşluğunuzu sarıkökün dəmləməsi ilə yaxalayın. Bu iltihabın azalmasına kömək edəcək. Öskürək və bronxit zamanı bir stəkan isti südə yarım çay qaşığı sarıkök əlavə edin. Yaxşı qarışdırın və gün ərzində qəbul edin. Sarıkök mədə bağırsaq sistemi üçün olduqca faydalıdır. Bizim həzm sistemimizə hər gün müxtəlif ziyanlı maddələr düşür və burada yığılır. Qana sovrularaq bu maddələr orqanizmi zəhərləyir, müxtəlif xəstəliklərin inkişafına təkan verir, orqanizmdə qocalma prosesini sürətləndirir. Lakin sarıkök isə bu ziyanlı maddələri yox edir. Bundan əlavə, sarıkök mədə bağırsaq sistemində olan iltihabla mübarizə aparır. Sarıkök köpdən əziyyət çəkən insanlara da çox yaxşı təsir göstərir. Sarıkök güclü öd qovucudur. Bu səbəbdən öd daşı xəstəliyi olan insanlar bu ədviyyatdan çox istifadə etməməlidir. Sarıkök qara ciyər üçün də çox xeyirlidir. Qara ciyəri təmizləyir, onun fəaliyyətinə müsbət təsir edir. Sarıkök orqanizmdə gedən mübadilə proseslərinə də çox müsbət təsir edir. Qanda şəkərin səviyyəsini normada saxlamağa köməkdir. Sarıkök qanı təmizləyir, qanın tərkibini yaxşılaşdırır. Anemiyadan əziyyət çəkən insanlar balla sarıkökün dəmləməsindən istifadə etsələr çox yaxşı olar. Sübut olunub ki, sarıkök beynin fəaliyyətinə də çox müsbət təsir edir. O, yaddaşı gücləndirir, təfəkkürü yaxşılaşdırır. Bu səbəblə şagird və tələbələrə sarıkökdən istifadə etmək tövsiyə edilir. Artrit zamanı da sarıkök çox effektli müalicəvi təsir edir. Müxtəlif xəstəliklərin və pozulmaların profilaktikası üçün qidalara və şirniyyatlara tez-tez sarıkök əlavə edin. Lakin bəzi insanlara çox miqdarda sarıkök qəbul etmək tövsiyə edilmir. Maraqlıdır, sarıkök kimlərə olmaz? Çox miqdar sarıkök qəbul etmək böyrəklərdə daşların əmələ gəlməsinə səbəb olur. Sarıkök əriyə bilən oksalat daşlarının kalsinat daşlarına çevrilməsinə səbəb olur. Kalsinat daşları isə parçalanması çətin olan böyrək daşları hesab edilir. Bunun baş verməməsi üçün gün ərzində 50 mg-dan çox sarıkök qəbul etmək olmaz. Sarıkök qəbul etmək qanda şəkərin miqdarının aşağı düşməsini çətinləşdirir. Bu səbəbdən də şəkərli diabet xəstələrinə sarıkökdən az miqdarda istifadə etmək məsləhət görülür. Hamilə və süd verən qadınlara sarıkökdən çox istifadə etmək olmaz. Çünki onun uşaqlığı stimulyasiya etmək qabiliyyəti var. Ondan çox istifadə etmək vaxtından əvvəl aybaşının olmasına səbəb ola bilir.
Əməliyyat keçirməyə hazırlaşan adamlara əməliyyatdan 2 həftə əvvəl müddətdə sarkök qəbul etməyə icazə verilmir. Sarkök qanın durulmasına səbəb olur ki, bu da əməliyyat zamanı qanaxmalara səbəb ola bilir. Çalışın, sağlam olun. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı, kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.